Hörmətli izləyicilər, gördüyünüz bu ə, ərazi İsmaillı rayonunun Quşancaq kənd bələdiyyəsinin gördüyü işlərin fotosessiyasıdır. Yadınızdadırsa, bir müddət əvvəl bələdeməli bə, Quşancaq bələdiyyəsi haqqında müəyyən, yəni onların ə, vətəndaşla aralarında müəyyən torpaq məsələsi üzərində qalmaqallar yaranmışdı. Hər iki tərəf kitabxana forması vasitələrlə müraciət edərək özlərinin haqqı olduğunu tələb etməyə çalışırdı və məhkəmə sonradan məhkəmə qərarı verirdi və məhkəmə qərarına əsasən bələdiyyə məhkəmə qərarını uddu. Əldə olan sənədlərə əsasən, ancaq yenə də vətəndaş öz iddiasında qalır ki, yeni şikayətlər hazırdır. Əlbəttə bu onun qanuni konstitusion hüququdur. Ancaq bələdiyyə iqtisayət nümayəndələrinə eləcə də kötnə farmasiya vasitələrinə öz şəffaf işləməyini sübut etmək üçün bəzi gördüyü işlərin fotokopiyasını göndərib biz onları sizə təqdim edirik. Deməli bu şəkillərdən göründüyü kimi, deməli Quşancə kənd bələdiyyəsinin hesabına kənd daxilində su çəkilişləri həyata keçirilibdir. Bundan əlavə daxili yolların qredellə düzəldilməsi, saha yollarının düzəldilməsi, yeni yolların açılması, daxili yolların qıra belirlənməsi və üzərindən şevərin tökülərək düzəldilməsi Zibil liklərin həm iməzcilik, həm də texnika vasitəsilə təmizlənməsi, yandırılması, Şəhid bulağının 0-dan başlayaraq bələdiyyə hesabına tikilməsi, as təminatlı ailələrə, şəhid qazi ailələrinə olunan yardımlar bu şəkillərdən öz əksini tapır. Eləcə də Balı kəndinə qazinin evinə gedən yolun qıra billənməsi və şebel töklərək düzəldirilməsi öz əksini tapır. Deməli, qazinin ailəsinə odun yardımı burada göstərilir. Şəhid Daşdəmirov Xəyyamın ailəsinə aparılan odun və digər müraciət edən şəxslərə aparılan odun yardımı burada öz əksini tapır. Biz bələdiyyənin bu fəaliyyətini alqışlayırıq. Əslində digər dövlət qurumlarına da bunu örnək və nümunə göstərilik ki, əgər dövlət qurumları öz fəaliyyətlərini belə şəffaf şəkildə ictimai informasiya vasitələrinə açıqlasa Bu həm olaraqında indi, həm də gələcəkdə hər hansı xoşa gəlməz kimlər tərəfindən aparılan kampaniyalara səbəb ola bilməz. Ən azından iqtisadiyyatda, kütləyin farmasiya vasitələrində və digər dövlət qurumlarında, hətta bələdiyyənin və digər qurumların şəffaf fəaliyyəti haqqında müsbət fikir yarada bilər. Yadınızdadırsa, dəfələrlə dəvlət başçısı da bu istiqaməti öz çıxışlarında bildirib və bütün dövlət qurumlarına tapşırır ki, İctimaiyyət üçün, kütəyin farmasiya vasitələri üçün açıq olun. Öz fəaliyyətinizin şəffaf tərəflərini ictimaiyyətə açıqlayın. Quş sizlərin fəaliyyətiniz göz qabağında olsun və sizlərin hansısa gizli işlərlə məşğul olmağınızı kimsə dilinə gətirməsin. Hesab edirəm ki, Quşancə bələdiyyəsinin bu fəaliyyəti, bu şəffaflığı, bu açıqlığı məsbuna xidmət edir. Baxmayaraq ki, olduqca e, gənc olmalarına baxmayaraq, fəaliyyətlərində obyektivdirlər və elə əvvəldən də onlar yazılar gedəndə azinfo.tv saytında gedəndə tələb etdilər ki, gəlib onları da çəkək yerində hadisələr harda, əgər hansı istiqamətdə gedirsə, məsələləri həmin yerdən başlayaq və biz eləcə də etdik. Bütün zamanlarda da bələdiyyənin fəaliyyətini və digər şikayətçinin fəaliyyətinin işıqlandırılması üçün onlara bərabər şəkildə imkanlar təminadıq. Əslində media təmsilçiləri tərəfsiz olmalıdır, bütün tərəflərə e, bərabər şəkildə şərait yaratmalıdır ki, onlar öz fikirlərini desin, öz fəaliyyətlərini daha açıq şəkildə ictimaiyyətə ələ bilsinlər. Bax, bu şəkillərdə bayaq sadaladıqlarımız fikirlərin tam əksini tapır və görürsünüz, texnika ilə insanların iştirakı ilə, kənd arasında və digər qeyd etdiyimiz sadə-sadə fikirlər öz təsdiqin tapır və bu bir daha göstərir ki, bələdiyyə heçdə havayı, belə deyək də, boş orada vaxt keçirmir. Doğrunan da yarıdansa çalışır, fəaliyyət göstərir. Və hesab edirik ki, digər dövlət qurumları da, digər yerli özünü idarəetmə orqanları da öz fəaliyyətlərində belə açıq olacaqlar. Belə şəffaflığı qoruyub saxlayacaqlar. Zə bu ilk növbədə onların özlərinin fəaliyyəti üçün yaxşıdır. Gələcəkdə bir daha qeyd etmək istəyirik ki, onlar haqqında hansısa bir qaranlıq fikrin formalaşmasının təmin etməyəcək. Qaranlıq fikrin formalaşmasının əksinə olaraq bu açıqlıq onlara köməyinə çatacaq. Biz bir daha redaksiyamız adından Quşancə bələdiyyəsində belə çıtran farmasiya vasitələri üçün açıq olduqlarına görə təşəkkürümüzü bildiririk və hesab edirik ki, digər qurumlar da bundan yararlanaraq öz fəaliyyətlərində bu kimi işlərdən, tədbirlərdən, üsullardan tətbiq edəcəklər. Bizi izləməkdə davam edin, yayımlarımızı paylaşın ki, kifayət qədər ictimaiyyətə çatışsın. Təşəkkür edirik.